Hər vaxtınız xeyir. Rusiya Prezidenti Vladimir Putin Valdai Beynəlxalq Diskussiya Klubunda Ermənistan ve Azərbaycan arasında imzalanacak sülh sazişi ilə bağlı bir sıra fikirlər səslendirdi. Ermənistan ve Azərbaycan arasında sülh sazişi lazımdır, amma biz İrəvanı məcbur və ya diktə edə bilmərik. Və ya erməni xalqı və ya Ermənistan rəhbərliyi hesab edirsə ki, sülh müqaviləsi bütövlükdə Qarabağ üzərində Azərbaycanın suverenliyinin tanınması nəzərdə tutan Washington variantı seçilməlidir. Buyursunlar, özləri bilərlər. Ermənistan rəhbərliyi hesab edirsə ki, Qarabağ gələcək sülh müqaviləsində nəzərə alınmalıdır. Bu da mümkündür. Amma təbii ki, Azərbaycanla razılaşdırmaq lazımdır. Siyasi dildə və məhz belə məqamlarda Vladimir Putin verdiyi bu bəyanatları araşdırmaq və onları daha asan başa düşmək lazımdır. Və burada məhz Prezident Putinin verdiyi bəyanatları tam dəqiqliklə araşdırmaq mütləq. Ən sadəsi ona görə ki, 31 oktyabrda Vladimir Putin, İlham Əliyev və Nikol Paşinyan arasında da Soçidə görüş keçiriləcək və görüş öncəsi verilən bu bəyanatların arxasında nə deyilir? Sosial Tədqiqatlar Mərkəzinin İdarə Heyətinin sədri Zahid Orucla real intervyuda məhz bu istiqamətdə danışmaq niyyətimiz var. Zahid bəy, hər vaxtınız xeyir. Xoş gəlmisiniz. Zahid bəy, həqiqətən Vladimir Putin Valdayda keçirilən bu plenar iclasında dediyi bütün bu məqamları qulaq asanda İkili hiss yaranır, etiraf edelim, herhalde mende de böyle bir hissiyat yaranır. Ve məhz bu nöqteyi nəzərdən bir mütəxəssis, peşəkar ve siyasi nöqteyi nəzərdən bu meselelere baxanda siz hansı məqamları daha çok önə çekerdiniz? İlqar Məhəm, çok sağ olun. Birinci növbədə biz oktyabrda, 2 il öncə bizim için 44 günlük vətən müharibəsinin 32. gününün, indi isə artıq 2-ci il dönümünü yaşayırıq və elə bilin ki, hadisələr indi sadəcə siyasi müstəvidə gedir. Amma başqa beyinlərdə, başqa düşüncələrdə sanki müharibə davam edir. Bu momenti unutmayaq. İkinci məsələ Valdai Diskussiya Klubu. Öz-özlüyündə indi Rusiya ekspert cəmiyyəsinin bunu Münxen Təhlükəsizlik Samitinə, Chatham House-a və yaxud da ki, Amerikanın məşhur beyin mərkəzləri platformalarına, Çernobil və s. alternativ qələmə verməsi bu da ayrı bir söhbətin mövzusudur. Sadəcə bunu bir ştirix olaraq xatırlatmaq istədik. Amma bizim üçün Valdai tribunası həm də o baxımdan əhəmiyyətli idi ki, möhtərəm cənab prezident 2019-cu ildə məhz orada Azərbaycan xalqını müharibədə birləşdirən vahid bir ideologiya altında, vahid bir ideallar və şüarlar üzrə millətimizin səfərbərliyini təmin edən Qarabağ Azərbaycandır devizi məhz orada səslənmişdi. Və onda da Rusiya rəhbəri orada iştirak edirdi və bir çoxları bunu Azərbaycan tərəfindən ermənilər növbəti təxribat edəcəklərsə müharibəni bir siqnalı, mesajı kimi qəbul etmişdi. Üçüncüsü, Rusiya rəhbərinin dünənki açıqlaması müxtəlif platformalarda çox fərqli qiymətləndirmələri almaqdadır. Erməni Telegram kanallarında çox böyük mühakimələr var. Qəti bir sevinç yoxdur. Əsla və yalnız ona görə ki, Rusiya-Ermənistan münasibətləri tarixi dövrünün ən aşağı, ən pis vəziyyətini yaşayır. Hətta biz deyərdik ki, bu qopma bir sıra hallarda düşmən bəyanatlarından qarşılıqlı olaraq ifadə edilir. Hər dövlətin siyasi, parlamentar təmsilçiləri öz bildikləri leksiyonla bu vəziyyəti ifadə edirlər və çox kəskin iddiamlar yağdırırlar. Hətta dünən bir erməni parlamentarisi deyir ki, elə bir vəziyyət yaranıb ki, İndi bizim üçün, yəni Azərbaycan və Ermənistan üçün nə pisdirsə, nə yaxşıdırsa vahidləşib. Yəni, deyək ki, Rusiyada Zatulinin və yaxud da ki, Russia Today-in rəhbərinin və yaxud da ki, 3-cü, 4-cü adamların, ya Miqraniyanın persona non grata olması nədirsə, Azərbaycanın onlar necə mənfi münasibətdədirsə, bizə də elədilər. Yəni, sanki indi Azərbaycanla Ermənistanı vahid bir cəbhədə təsvir eləməyə çalışırlar. Amma bizim üçün önəmli məsələ nədən ibarətdir? Bir, Rusiya rəhbərinin 2-ci Qarabağ savaşından sonra verdiyi müsahibələr var. Onunla müqayisəli təhlil apardıqda nəyi görürük? O zaman Putin bəyan etmişdi ki, Qarabağı heç Ermənistanın özü müstəqil tərəf kimi tanımayıb, o ərazilər onsuz da boş idi, orada həyat yoxudur və həmçinin də bunun işğal bölgəsi olduğu sanki Ermənistan tərəfindən də qəbul olunurdu. Biz dəfələrlə bu yöndə təkliflər vermişdik və eyni zamanda deyirdi ki, o ərazilərlə bağlı vaxtı ilə təkliflər
Yəni Orta Doğu olub ki, hansı formada onun qayıdılması baş versin. Bu dəfə də müsahibədə görürsüz Kəlbəcərin adı çəkildi. Yeri gəlmişkən Aleksandr İskəndəryan bu erməni politoloji siyasi fikir məkanında özünün liberal mövqeyindən seçilən və qəbul olunan və hətta Azərbaycan informasiya məkanına çıxan bir insandır. Əminim ki, onu ora dəvət etmişdilər və sual da növbətçi idi, öncədən müəyyənləşdirilmişdi və bu Putinə həmin məsələyə toxunmaq üçün bir imkan kimi senariləşdirilmişdi. Amma görürsünüz nə qeyd olunur. Deyilir ki, 5 rayon qaytarılması Rusiya tərəfindən həmişə erməni liderlərinin qarşısında qoyulub. Kəlbəcər və cənuba doğru rayon, əminəm ki, Laçından gedirdi söhbət, görünür o anda xatırlanmadı. Qarabağla əlaqə üçün düşünülürdü, deyildi. Amma ermənilər öz yolunu getdilər, söyləndi. Dərhal erməni telegram kanallarında, informasiya deməli, məkanında bu məsələ ilə bağlı, hə, biz inqilab etdik və bu da Rusiyaya sərfəli deyildi və biz bir demokratiya adası kimi Rusiyanın ideallarından uzaq olduq. Siz də bizi cəzalandırmaq istədiyiniz kimi bir məsələni vurğuluyurlar. Ona görə də Makronun Rusiya-Azərbaycanın oyununu oynayır kimi oynadı ifadəsi də məlum müsahibəsində məhz burdan qaynaqlanırdı. Onlar deyirlər ki, həqiqətən də Rusiya Ermənistanın cəzalandırılmasını istədi. Ona görə müəyyən qədər 44 günlük savaş dövründə neytrallıqda qaldı, yəni neytral mövqə tutdu. Beləliklə, biz burada son aylar ərzində xüsusilə sizinlə ötən dəfə elə burada hansı məsələni şərh edirdik? Bölgəyə göndərilmiş Avropa Birliyinin müşahidə əslində isə kəşfiyyat missiyasını qiymətləndirmişdik. Ardıncan ATƏT-in nümayəndələri gəlmiş oldular. İlqar müəllim, mən həmin şəxsin adını özüm üçün qeyd etmişəm, Robert Tkaçik. Bu, polyak əsilli bir şəxsdir, hərbçidir, peşəkar hərbçidir, polkovnikdir. Biz nə söylüyorduk? Deyirdik ki, bunlar qəti bir şəkildə mülki missiya deyil. ATƏT-in nümayəndələri də bölgədədir. İran da sərhəd ərazilərində hərbi təlimlər almaqdadır. Və 31 oktyabr sizin dediyiniz kimi görüş Soçidə gözlənilir. Bundan əvvəlsə 4 dəfə Şarl Mişelin rəhbərliyinlə, moderatorluğundan daha doğrusu görüşlər aparılmışdı və ən sonda da Makron da bu platformaya qoşulmağa çalışmışdı Praqada və biz deyirdik ki, hə, baxın, görün nə mənzərə yaranır və Putinin dünənki açıqlaması onu ortaya qoydu ki, biz deyirdik ki, Qərb öz həmin o 2-ci Qarabağ savaşında kənarda qalmasını Rusiyanın hərbi qüvvələrinin sülməramlı o missiyanın oradan çıxarılmasını, hətta Gümrüdəki 5 minlik bazanın oradan oranı tərk eləməsi üçün əməliyyatlarını aparır. Biz bunu söylüyorduk. Nə aşkara çıxdı? Bəlli oldu ki, həqiqətən də sülh moderatorluğu, mübarizəsi, müharibəsi öz-özlüyündə elə silahlı əməliyyatların davamıdır. Bölgə uğrunda savaş gedir. Qafqaz kimin olacaqdır? Xüsusilə də Rusiya-Ukrayna müharibəsinə əgər dünyanın bölüşdürücülüyü kontekstində baxılırsa, biz bu məsələyə birinci növbədə bu prizmanı yəni seçməliyik ki, hərənin öz sülh planı var. O da hansı paytaxtda müqavilə imzalanacaqdır? Kim onun şərtlərini diktə edəcəkdir? O dövlətlərin adı da orada yer alacaq mı? Müəyyən bir təhlükəsizlik qarantoru kimi? Qarantiyalarını, təminatlarını verən tərəf olaraq. Beləliklə, əgər Qərb doğrudan da Qarabağ Azərbaycana vermək istəyirmişdir, hər səndə Azərbaycan xalqı, ordusu, dövləti, onun Ali Baş komandanı o torpaqları azad edibdir. Və biz sizinlə, çox üzülü sayın ki, çox geniş cavab vermiş oldum, çalışacağım növbəti sualları qısa cavablandırırsın, amma biz nə deyirdik? Deyirdik ki, nə zaman ki, bu regionda savaşlar olub tarixdə, ya Kürək çayı, Türkmən çayı və yaxud ondan əvvəl Gülüstanı, ondan sonra, 100 il sonra Moskva müqaviləsini və yaxud da ki, Qarsı. Biz deyirdik ki, imperiyaların diktə etmədiyi, Azərbaycanın, onun liderinin bilavasitə hərbi meydanda olanı siyasi məkana, diplomatik masaya daşıması səviyyəsində bizim millətin və dövlətin və qalibiyyətin iradəsi ilə yazılan sülh müqaviləsindən biz bəhs edirik. Əgər bu başqa paytaxtlarda deməli hansısa formada tərtib edilən sənədlərdən danışılırsa, mənə elə gəlir ki, bu
dırnaqarası sülh rəqabəti bölgə üçün yaxşı bir situasiya vəd etmir. Ya, onda belə bir məqam da var. Ola bilərmi ki, düzdür, məhz Rusiya ilə Ermənistan arasındakı münasibətləri nəzərə alsaq, antipik həddindədirlər. Və həmin o həddə olduğunu Rusiya Prezidenti Vladimir Putin çox gözəl bilir, görür və belə olan halda məhz Valdayda verdiyi bu bəyanatda konkret olaraq erməni cəmiyyətin və erməni siyasi dairələrinin Rusiya biraz yaxınlaşma, biraz istiləşmə, biraz münasibətlərin normallaşdırılması istiqamətində də qələmə vermək olarmı? Tamamilə həmin deməli versiyanın özünə məxsus əsası var, gerçəkliyi ifadə edir. Çünki Ermənistan küçə və meydanları indi dünyada Rusiya əleyhinə olan ən qaynar meydanlardan birinə çevrilibdir. Ən ultimativ bəyanatlar var. Bəli, açıq demək lazımdır. Zamanında Boris Qrızlovun dediyi Ermənistan-Rusiyanın forpostudur ifadəsi artıq real deyil. İkinci Qarabağ savaşı Ermənistanı bu ön cəbhə rolundan çıxardı və bu bizim qələbəmizdir. Tarixən də biz bunu istəmişdik və çarizmdən bu yana nə zaman ki, hansısa bir problemlərin və yaxud da ki, regionda amansız reallıqların, döyüşlərin, təcavüzlərin baş verdiyini söylüyürdük. O bəzən Ermənistanın özünü və ya erməni xalqının özünü müxtəlif himayədarların çevrəsində saxlamasından qaynaqlanırdı. Amma bununla bərabər indi Ermənistanın sahibi kim olacaqdır mübarizəsi gedir, müharibəsi gedir. İlqan məhəm, siz deməli, bu izimlə bunu söhbəti etməmiş mən informasiya vasitələrini izləyərkən Rusiyada Lazarev klubu məşhur Rusiya-Ermənistan birgə platformasıdır. Onun da iclaslarını xeyli müddətdir ki, üzərindən xərç çəkiblər. Və orada Azərbaycan xalqına yaxşı tanış olan, amma simacan, mövqəcan, uzun 10 illər ərzində məşhur proseslərdə rol oynayan Vladimir Kazimirovu gördüm. Adam ahıl yaşındadır, 93 yaş, bu kifayət qədər ədalət, haq, gerçəkləri ifadə etmə və elə bilin ki, yəni insan başqa bir dünya ilə qarşılaşacağı təqdirdə bunları etməlidir deyə düşünürsən. Amma orada söylədiyi açıqlamaların iki tezisini dediyini suala cavab olaraq bildirmək istəyirəm. O deyir ki, bəli, biz Ermənistandan yaxşı vəziyyətdə deyilik. Görün, nə vəziyyət yaranıb ki, Zatolinə arzu olunmaz şəxs adını veriblər. Bu cinayətdir. Buna necə yol vermək olar? Amma siz nəzərə alırsınızmı ki, bundan sonra ermənilərin nə qədər tərəfdarları, müdafiəçiləri olacaqdır? Siz bizim mövqeyimizə zərbə vurursunuz. Mən bəli, doğrudur. İkinci Qarabağ müharibəsi dövründə iştirak etməmişəm sizin üçün. Amma birincidə yetərincə xidmətləri olub, özünü xatırladır. İkinci vurğuladığı məsələ odur ki, deyir, biz uzun illər izləməyimizə baxmayaraq. Nə qədər ki, Prezident İlham Əliyev deyirdi ki, güc yolu ilə həll var. Biz bunu görünür ki, sona qədər təhlillərimizdə uzaq görən olmamışıq. Amma bilin ki, bundan sonraki dövrdə siz Azərbaycan dövlət rəhbərinin hər bir addımını izləməlisiniz. Sanki bir yol xəritəsi, bir kompas verir ki, baxın, bundan sonraki dövr nələr ola bilər. Ona görə də Azərbaycan prosesləri sürətli olaraq izləyir və əgər Rusiya doğrudan da ermənilərin qəlbini alan, amma bu hazırki dövr, yəni 2 il ərzində, xüsusilə də fevral ayının 22-23-də Rusiya-Azərbaycan arasında bağlanan strateji müttəfiqlik sənədlərinə, o cümlədən Prezident İlham Əliyev Vladimir Putin arasında formalaşan münasibətlərə zidd olan hər hansı addımlar atılacaqsa və yaxud Qarabağı onun Azərbaycan tərkibində elə bir statusda saxlayaq ki, Ermənistan sülh müqaviləsini imzalasın, o tamamilə əl götürdüyünü desin və bu torpaqlara iddia olmadığını bildirsin. Amma hansı mərkəzlər, dövlətlər və yaxud olsun ki, Rusiya desin ki, heç bir sərhəddim olmadığı halda Rusiya müəyyən bir iddialarım var. İlqan mən, bir siz bu nəyə bənziyir? Onu oxşuyur ki, 2-ci dünya müharibəsində Almaniya məğlub olub. Onun məşhur generalı gəlir sülh müqaviləsini və hətta kapitulyasiya müqaviləsini imzalamağa. Amma hansısa dövlətlər durub deyir ki, faşist Almaniyasının son qalıq nümayədələrinə ki, gedib imzalamayın o sənədi, biz siz tərəfdən dəstək verəcəyik, situasiya dəyişə bilər. Ona görə hər dəfə sizinlə söhbətdə biz Levonter Petrosyanın adını xatırladır. O az qala ağlaya-ağlaya deyir ki, getməyin bu fitvəyə, getməyin bu avantürəyə, bu sizə böyük bəlalar gətirəcəkdir. Ona görə də biz düşünmürük ki,
Qarabağ məsələsi hansısa sülh müqaviləsinin bir elementi ola bilər. Əsla. Bu məsələ dövrədən çıxıbdır. Və Paşinyan bir az öncə açıqlamanı verib ki, Soçidə əgər Azərbaycan və Ermənistan arasında dövlətlər arası münasibətlərə dair Rusiyanın ortaya qoyduğu sənədlə bağlı müəyyən addımlar atılacaqsa biz ona hazırıq. Ona görə də açıq bilməliyik. Bəli, həqiqətən də moderatorluq bu sülh prosesi deyil. Hərənin özünün böyük marağı var və hamı düşünür ki, Qafqazın hansı hissəsini onlar götürə biləcəkdir. Ona görə də görürsünüz. Sanki, yəni bircə o qalmışdı ki, Hindistan, Azərbaycanla heç vaxt bizim bir savaş meydanımız, bir mühitimiz yoxdur axı. Nə var ki, Azərbaycan Pakistanla yüksək münasibətlərdədir və Kaşmir məsələsində bizim bəlli prinsipal ərazi bütövlüyü mesajımız verilir. Siz görürsünüz ki, deməli, Ermənistan Müdafiə Naziri Hindistana səfər edir və 240 milyon dollarlıq müqavilədən danışılır və deyilir ki, lazer silahlar veriləcəkdir. Xüsusi, deməli, bu dronları alacaqlar və s. Bu gün sizinlə danışdığımız anda Ermənistanın Müdafiə Nazirliyində qərargah rəhbəri Fransanın Müdafiə Nazirliyinin əsas yüksək çinli nümayəndələrini qəbul edirlər. Dərhal sual olur. Axı, nə baş verib? Azərbaycan 2-ci Qarabağ müharibəsində qələbəsini əsla yalnız bizimki olsun, bölgə üçün heç bir faydası olmasın deyə bir yanaşmasından çıxış etmir axı. Biz istəyirik ki, region üçün sülh olsun. İndi nə olub? Bu dövlətlər nədən narahatdırlar? Həqiqətən mi, Qafqaz bu qədər dünyanın taleyində önəmli, hamının maraqlarını toquşduğu və kim Qafqazın sahibi olacaqsa o dünyanın sahibidir kimi bir durum var ortada. Axı biz deyirik ki, Sovetlərin dağılmasında bu amil rol oynadı. Heç olmasa indi birləşdirici rolda çıxış eləsin. Dünya üçün təhlükəsizlik amilində çıxış eləsin. Azərbaycan bu mövqəni deməli, hasil eləmək üçün bir strategiyalar aparır. Ona görə də xalqımız bilməlidir. Bəli, Azərbaycan ətrafında müxtəlif paytaxtlardan açılan bu siyasi yayılım ateşləri, bu bəyanatlar, aktlar, 12-14 sentyabrla bağlı üzərimizə gələn o beynəlxalq dalğa, o media tsunamiləri və heyətlər, nümayəndələr, o cümlədən danışıqlar hamısının başlıca hədəfi ondan ibarətdir ki, qəti bir şəkildə, yəni bizim qələbəmizin bölgədə yeni bir era yaratması və bu iki xalq, əsrlərlə bir-birinin düşmənçiliyində olan bu xalq arasında bir sülh dövrü yaransın deyə bunu istəyəcək çox az dairə var, dövlət var. Hərçəndə siz onların dilində, leksiyonunda, bəyanatlarında çox belə geniş şəkildə eşidirsiniz ki, onlar bunu istəyirlər. Fakt onda mən istədiklərinizdə mən belə boşa düşdüm ki, konkret olaraq bizim istədiyimiz sülh sazişi hələ də belə neytral pat vəziyyətində qalır və Ermənistanın keçirdiyi Hindistanla, Fransa ilə ümumiyyətlə keçirdiyi bütün bu hərbi istiqamətdəki görüşlər yenidən bölgədə eskalasiyanın çox gərgin bir həddə gətirib çıxarması anına qədər davam edə bilər. İlqar müəllim, siz hərbi jurnalistikadan böyük yəni, o yol keçmişsiniz. Azərbaycan xalqı sizi tanıyır və yaxşı bilirsiniz ki, ordu qurmaq 10 illəri tələb edir. Hansı dövlət nə qədər strateji silahlar, kütləvi qırğın silahları, ballistik raketlər və yaxud simerçilər və s. verir versin, əsla erməni xalqının vuruşa bilmədiyi, vuruşmadığı və gücünün çatmadığı bir əməliyyatlar getməz. Ona minimum 20-30 il vaxt lazımdır. Amma bundan ötürü də gərək neft-qaz resurslarım olsun ki, dünyanın hal-hazırki dövrdə ki, bütün katrofqalarda öz haqlarını saxlaya bilmirlər və bu şəraitdə gətirib kimsə pulsuz yardımlar eləyəcəkdir. Yoxdur artıq onlar. Azərbaycan dövləti, ordusu, xalqı 2-ci Qarabağ savaşında Ermənistanın pulsuz aldığı silahların, texnikanın, texnologiyanın hamısını məhv elədi. İndi o 5, 10, 15, 20 milyard vəsaiti kimsə onlara verəsi deyil. Amma təbii ki, təxribatlar olacaqdır. Eskalasiyanı geniş miqyaslı qəti bir şəkildə gözləmirəm. 3-cü Qarabağ, 3-cü Ermənistan-Azərbaycan savaşını ən azı 20 il mən gözləmirəm. Bunu açıq söyləyirəm. Amma sülh müqaviləsi hansı paytaxtda olsun deyə Paşinyanı ora qədər çəkib aparacaqlar ki, yəni Brüssel istəyəcək özündə olsun, Rusiya Soçidə olsun
üçüncü dairələr başqa paytaxtların istəyəcəklər, bəlkə Amerikada da görüşlər təşkil olundu. Nə qədər yubanacaqsa, gecikəcəksə bu Ermənistanın ziyanı olacaq. Azərbaycanın itirdiyi bir məsələ yoxdur. Biz böyük qayıdış üçün proseslər aparırıq. Ona görə də biz çox arzulayırıq ki, Rusiya lideri də əvvəlki bəyanatlarının ardıcıllığına sadiq qalaraq Azərbaycanın regionda bugün yəni qoruduğu, saxladığı o balanslı mövqeyini dəyərləndirərək Ukrayna hadisələri üzərindən Rusiya qlobal çapda gələn dövlətlərin də miqyasını nəzərə alaraq qardaş Türkiyənin regionda önəmli barışdırıcı missiyasını dəyərləndirərək elə addımlar atılsın ki, gerçəkdən 31 oktyabrdan sonra başqa paytaxtlara getməyə ehtiyac qalmasın. Və bu Azərbaycan xalqının qələbəsinin qəti bir şəkildə təftiş edilməsi istiqamətində olmaz. Minnətdaram siz Azərbaycan. Çox sağ olun. Siz sağ olun. Uğurlar. Çox sağ olun. Sosial Tədqiqatlar Mərkəzinin İdarə Heyətinin sədri Zahid Orucda real intervyudaydık. Salamat qalın, əsas olun.